Almaniyada ödənişsiz təhsil imkanı. Bəli, düz eşitdiniz. Almaniyanın əksər dövlət universitetlərində təhsil haqqı yoxdur və bir çox insanın düşündüyünün əksinə, siz ödənişsiz təhsil almaq üçün mütləq şəkildə alman dilini bilməli deyilsiniz. Siz ingilis dili ilə də ödənişsiz təhsil ala bilərsiniz. Almaniyada oxumaq sizə nələr qazandıracaq? Beynəlxalq səviyyədə tanınan diplom, universitetin təşkil etdiyi təcrübə proqramlarına qoşulmaq imkanı. Ən önəmli məqamlardan biri isə təhsil oturumunu siz daha sonradan iş oturumuna çevirə bilərsiniz. Bu şəkildə isə siz Almaniyada gələcəyinizi qurursunuz. Hal-hazırda minlərlə tələbə bu fürsətdən istifadə edir. Bunun üçün də sadəcə düzgün sənədləşmə və yönləndirmə lazımdır. Deadline-lara çox az qalıb. Bizimlə müraciət edənlər peşəkar sənədləşmə ilə qəbullarını asanlaşdırır və vizaya müraciət edirlər. Üstəlik, bu ayın sonuna qədər müraciət edənlərə xidmət haqqında 50% endirim var. Biz sənin gələcəyini düşünürük. Bəs sən?